Göktürk xalqanlığı. Türk xalqları Asiyada və Avropada güclətli dövlətlər yaratmışdılar. Tarixdə türk adını daşıyan ilk dövlət Göktürk İmperatorluğu olmuşdu. 6-cı əsrdə türklərin tarixına şanlı səhifələr yazılan Göktürk xalqanlığı yarandı. Təxminən 500-ləsində Göktürklərin dövlətçilik ənənəsi Uyğur dövləti, Uyğurlardan sonra isə Oğuz dövləti davam etdirdi. Biliş Hun imperatorluğunun dağılmasından sonra Şimal-Şərq dövlətlərində Çinlilərin Rujan adlandırdığı türk tayfalarının Rujan dövlətinə mövcud idi. 552-ci ildə Rujan dövlətinin tabelində olan Bumun ösünü il xagan, yəni elin hökmləri elan etdi. O Rujan dövlətindən qalib gəlib GöyTürk dövlətinin əsasını qoydu. Otaqan Şərq paytaxtı oldu. Türk sözünün mənası möhkəm güc üzü deməkdir. Bumin xalqı qədim türklərin çox nüfuzlu Aşna qəbiləsindən idi. Əfsanəyə görə bu qəbilə qurtdan törəmişdi. Aşna qəbiləsindən olanlara göydən enmiş türklər, göytürklər deyirdilər. Bumin xalqına yaratdığı bu, bu dövlət Göktürk xalqanlığı adlandı. Xalqanlığın bayrağında qurt başının şəkli vardı. Dövlətin xalqan başçısı olardı. O həm də ordu komandanı idi. Yabqo xalqanından sonra ikinci şəxs sayılırdı. Xalqan ailəsindən daxil olan şəxs idi. Tigin tetsu daşıyırdı. Xalqınlığıqda ən yüksək əyan tutulu şad idi. Moğol xaganının dövründə Çin düşlərindən aslı evəsətə düşdü. İstəmi xalqın şimalı Qafqazsa tutaraq Bizan sorpaqları üzərində hücum etdi. Beləliklə Göyütç dövləti qüdrəti imperatorluğa çevrildi. 6-cı əsrin sonlarında daxili çəkişmələr hakimət orqanı mübarizə nəticəsində birinci Göyütç imperatorluğu parçalandı. Mərkəzi Moğolstan olmaqla Şərqi Göyütç və Mərkəzi 7sə olmaqla Qərbi Göyütç Dövləti yarandı. Çox keçmədən bu dövlətlər içindən aslı vəziyyətə düşdülər. Lakin azadlıq səfər türklər aslı vəziyyətlə barışmırdılar, tez-tez isyanlar -tez edirdilər. Ən məşhur isyanlardan birinə Kürşah başçılığı gəlirdi. 7-ci əsrin 80-ci ilərində Türk sülkətəsi Qutluq xanın başçılığı ilə Çinə qarşı yeni bir hərəkət başlandı. Nəticədə 680-ci ildə ikinci Göyütç imperatorluğu yarandı. Qutluq Xan İltəris elik xalas edən adələ xalqa elan edildi. İltəris xaqan dövlətə gücləndirmək üçün bir sıra tədbirlər gördü. Dövrünün tanınmış alimi Tonyuko baş məsələsi təyin edildi. Orduda süvari hissələri sayı artırıldı. İltəris Qurtbaşlı Balıq altında Ahri-Arətüş -ahri xaqanlıqlarını birləşdirdi. Onun dövründə ölkədə sabitlik, əmnəmanlıq yarandı. İltəris xaqanın vəfatından sonra hakimədə qardaşın Qapağan xaqanı gəldi. Çünki Eltərin oğlanları Bilcə və Kül Tiçin az yaşlı idilər. Qapağan xalqanın başçısı siyasəti ordunu daha da gücləndirmək, təsarrubata canlandırmaq və mərkəzi Asiya türklərini vahid dövlətə birləşdirmək idi. Bu yolda Çin başı zamanı olduğu üçün o Çinə yürüş etdi. Göytürk ordusu sakit oçuna qədər irəllədi. Çin Göytürklərdən aslığı qəbul etməyə məcbur oldu. Qapağan xalqandan sonra hakimətə Bilcə xalqan gəldi. O kiçik qardaşı kül tiqin və müdrik tonukoqla birlikdə dövləti batarlıqla idarə etməyə başladı. Bilge xaqanın əsas məqsədi türkləri bir xalq kimi qoruyub saxlamaq idi. Dövləşlərin birində kül tiqin hələçi oldu. Bilge xaqan qardaşını təntənə ilə dəfn edib ona indiki Moğolstan ərazisində Orxon sahilində möhtəşəm abidə ucaltdırdı. Həmin abidə bu, bu gün də öz əzəmətini itirməmişdir. Qardaşının ölümündən bir neçə sonra Bilge xaqan suqəs nəfəsində öldürüldü. Sonralar Uyğurların və digər türk tayfalarının isyanları nəticəsində Göy Türk dövləti zəiflədi və 744-cü ildə dağıldı.